Çöldə isə Ramilədən fərqi olaraq Həmidə qəfil dəyişir. O gözlənilmədən Namiqə sevgi etiraf edir. Səni sevirəm. Səni sevirəm. Gecdir, dedirəm sən. Nə oldu? Bana baxdın ki, bir yavr oldun, olmadı. Qeyd eləyək ki, həm də hər dəfə evli olduğunu vurğulasa da, əslində yalan deyib. O, həyat yoldaşı ilə lap çoxdan boşanıb. Lakin bunu hələ ki, iştirakçılardan heç kim bilmir. Hələ at, əbək çıxın. De. At. Otolu. Otolu. Əbək. Yani təzə gələndə kimi necə? De. Atdın, ha? Atmışsan, ha? Düşmançılı istəyirsən, ha? Təzə gəldiyim kimi istəyirsən, ha? Təzə gələndə nə tərdim ilə al. Başqa heç nə. Yaxşı? Atmışsan, ha? Ha? Onsuz mənə həminki kimi yəndə. Düzü, təzə gələndə nə tərdim ilə dövrəm. Eyləyəm, ha? Ha, sizsən, bu gündə əl at bura. Mən prosta fərqli bir cəhətdə ki, sən əvvəlcindən yaxşı tanıyıram. Gəl. Gəl, sənə rast sənə saxlayacağım. Gəl. Əl at. Atdın, ha? Atmırsan, ha? Özüm bilərsən, bala.